Azərbaycan və Ermənistan arasında ötən ilin noyabrın 10-da imzalanan razılaşma çərçivəsində sülh məramlı qüvvələr olaraq Qarabağa gələn Rusiya hərbiçiləri sənədin müddəalarını pozub. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyənin Yeni Şafaq qəzeti məlumat yayıb. Qəzetin yazdığına görə, Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyunca xidmət edəcək sülh məramlarının sayının 1960 nəfər olacağı qərarlaşdırılsa da, Rusların fərqli şəxslər və vəzifəlilərlə bölgəyə göndərdiyi personal sayı 5000 nəfəri keçib. Rusiya rəhbərliyi mövcud hərbiçilərlə yanaşı, Fövqəladə Hallar Nazirliyində çalışan məmurlar, texniki mütəxəssislər, səhiyyə müəssisələrində işləyəcək həkim və tibb bacıları ilə birlikdə bölgəyə inşaat işlərində çalışmaq üçün texniklər də göndərib. Bölgədə Rus sayının daha da artmasından əndişə edilir. Rusiya sülh məramlı qüvvələri ilə bölgəyə gələn hərbiçilərin Qarabağın dağlıq bölgələrində tam təsisatlı təlimlər keçməsi də beyinləri qarışdırır. İstər erməni silahlı qüvvələri ilə, istərsə də qondarma Dağlıq Qarabağ Respublikasının rəhbərləri ilə görüşən Rusiya hərbiçilərinin buradan yaydıqları səmimi görüntüləri Azərbaycan ictimaiyyəti arasında narahatlıq yaradır. Bölgədə Rusiya qüvvələri olduğu halda ermənilərin hələ də dağlıq ərazilərdə aktiv fəaliyyət göstərərək müxtəlif hücumlar təşkil etməsi insanlarda sual yaradır. Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Qarabağlı Umut Mirzəyev imzalanan müqaviləyə görə Rusiya sülh məramlı qüvvələrində 1960 əsgər olmalı idi. Bu sayın 5-10 min olduğunu düşünmürəm, amma ruslar daha çox adam göndərdi. Rusların nəzarəti altındakı ərazilərdə ermənilərdən qalan silahlı dəstələr tamamilə çıxarılmalı idi. Rusiya komandanlığı erməni kəşfiyyat sabitlərinə çox xoş münasibət bəsləyir. Qondarma Dağlıq Qarabağ Respublikasının bayrağı altında müxtəlif pozalar verirlər. Bunlar ürək açan məsələlər deyil. Azərbaycan ordusu ilə birlikdə bölgədə türk əskərlərinin çox olmasına üstünlük verilməlidir. Bu məsələdə qərarlar verilməlidir deyib. Rusiya sülh məramlarının komandirinin Xankəndini ziyarət etdiyi xatırladan Bayburt Universitetinin əməkdaşı Dr. Ramin Sadıqov bunları deyib. Burada sülh məramlı qüvvələrə qarşılaşma mərasimi keçirildi. Tort kəsildi, amma tortun üzərində iki bayraq vardı. Separatçı qüvvələrin bayraqları olan bu pozalar cəmiyyətdə bir mənalı qarşılanmır. Rusların razılaşmanın ziddinə olaraq separatçı qüvvələri tərəf kimi görmələrinin səhv olduğunu qeyd edən Sadıqov deyib ki, rəsmi olaraq hesabat verməsələr də davranışları tərəf olduqlarına göstərir. Qondarma Fövqəladə Hallar Qüvvələri Qondarma Dövlət Məmurları ilə görüşürlər. Bunlar konsensusa zidd olan davranışlardır. Ramin Sadıqova qeyd edib ki, orada tərəf Azərbaycan və Ermənistandır. Rusiyalı ekspert Maksim Şevçenkonun son zamanlarda verdiyi açıqlamalara diqqət çəkən Ramin Sadıqov bildirib ki, Rusiyalı mütəxəssis bölgədə 32 modul zastavasının inşasının gözlənildiyini açıqlayıb. Şevçenko 32 polis bölməsinin hər birində 300 nəfərin yerləşəcəyini bildirir və dəqiq bir hesablama aparır. Bu hesablamaya görə bölgəyə gedəcək rus əskərlərinin sayı 10 minə çatır. Sözü gedən polis bölmələrindən ikisinin tikildiyini qeyd edən Sadıqov, qalan binaların nə zaman tikiləcəyinin məlum olmadığını bildirib.